günlərin məşğulluğu məsələlərinə diqqət yetiriləcək. Dövlət proqramlarının monitoringi üzrə qeyri-hökumət təşkilatı koalisiyası 2008-2015-ci illəri əhatə edən dövlət proqramında əhalinin sosial təminatı və məcburi köçkünlərin problemlərinin həllinə yönələn tədbirləri araşdıracaq. İlk növbədə biz ünvanlı dövlət sosial yardımları ilə bağlı vəziyyəti Azərbaycanın 5 regionunda 10 inzibati ərazi vahidində müxtəlif vasitələrdən istifadə edən vəziyyəti öyrənəcəyik. Eyni zamanda qanunvericiliyin də antikorrupsiyon təhlilini həyata keçirəcəyik. Bundan başqa, qaçqın və məcburi köçkünlərin məşğulluğunun təmin edilməsi məsələsinə diqqət yetiriləcək. Son illər çadır şərciklərinin müasir qəsəbələrlə əvəz olunması zamanı lazımi infrastrukturların yaradılması məsələsi araşdırılacaq. Hazırlanacaq hesabat hökumət nümayəndələri ilə müzakirə edilərək ictimaiyyətə təqdim olunacaq. Tədbirdə iştirak edən dövlət qurumlarının nümayəndələri bu istiqamətdə QHT-lərlə birgə işləyəcəklərini, onları lazımi informasiya ilə təmin edəcəklərini bildiriblər. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin nümayəndələri Musa Nəsibovun sözlərinə görə, indiyə qədər 292.771 nəfər iş qabiliyyəti olan məcburi köçkünün 95%-i, başqa sözlə 278.099 nəfəri işlə təmin olunub. Onların arasında həm daimi, həm də mövsümi işlər var. Fermer təsərrüfatlarıdır, toxuculuqdur, quşçuluqdur, eyni zamanda toxumçuluq, başqa-başqa sahələr var. Eyni son zamanlarda hətta orada sexlər də açılıb ki, bizdə Qaçqınlar Komitəsinin özünün demək, vəsait hesabına oralar işçiləri cəlb olunur orada işlə. Və eyni zamanda bundan əlavə yeni salınan qəsəbələrdə də yeni iş yerləri nəzərdə alınır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndəsi isə bildirib ki, dövlət proqramına əsasən ünvanlı sosial yardım mexanizmi təkmilləşdirilib, bəzi sərt filtrlər yumşaldılıb. Sosial ödəniş müddətinin 6 aydan 1 ilə qədər uzadılması, tələb olunan sənədlərin sayının 17-dən 9-a endirilməsi sosial yardım üçün müraciət edən vətəndaşların işini asanlaşdırıb. Məlumat üçün deyək ki, bugün Azərbaycanda yoxsulluğun səviyyəsi 13,2%-dir. Aylıq gəliri minimum yaşayış həddi sayılan 84 manatdan aşağı olanlar yoxsul sayılır. Jalə Sabirqızı, Namiq Sadıqov, Nigar Sabirqızı, 1-ci kanal.